Ukrayna Silahlı Qüvvələri Xarkovda Rusiya hərbiçilərini əsir götürüb. Bu barədə Union məlumat və video yayıb. Bildirilib ki, Xarkov vilayətindəki yaşayış məntəqələrindən birində 8-ci əlahiddə əməliyyat alayının operatorları 92-ci əlahiddə əməliyyat briqadasının əsgərləri ilə birgə təmizlik işləri aparıblar. Qeyd olunur ki, onlar əməliyyat zamanı mülki binanı zəbt edən və müqavimət göstərən 4 rus hərbiçisini öldürüb, 2 nəfər isə əsir götürülüb.